Hansa bu am oğlu. Elsin dayı oğluyla geldik, çıxdıq bura. Bax. Gəldik bura. Lansan adam nətərdə olur. Allah həmmə rəhmət eləsin. Gəl rəhmət eləsin. Qismət olmadı həmin gəl buraları görmək. Allah sizə qismət eləsin. Uşaqlara qismət eləsin. Hə, səhv. Evin dalı. Bax, evin arxasıdır. Belə. Ev təmiz yerlə yehsan eliblər. Evdən əsər əlamət yoxdur. Həyəti akasiyanın tərəf basıbsa, çəkib göstərəcəm. Təsəvvür elə ki, bax, onda 5 dənə biraz uzaq məsafə ilə çəkim ki, daha yaxşı olsun. Pəncərədən içəri doğulu ancaq akasiya ilə, ağaçla. Ağaç akasiya basıbdır həyəti. Bax, belə bir vəziyyətdir burada. Dışarıdan akasiyadan çeşmək olmur. Belə. Hələ Elsin oradan yol eləyir. Hə, səhvş. Deməli, bax bu evin qabağı. Evin qabağıdır, evin qabağını təmiz söküblər. Kubik olan nə varsa hamısını aparırlar. Çox uşağı. Elə bil ki, həbirin.